Hər vaxtınız xeyir dəyərli izləcilər. Yeni Yasamalda satışa çıxmış 3 otaqlı mənzili sizə təqdim edirəm. Mənzilimiz yerləşir Yeni Yasamalda 77 nömrəli marshrutun sonunda 20 mərtəbəli binanın 9-cu mərtəbəsində. 100, 105 kvadrat 3 otaqdan ibarətdir. Binamızın qazı su eşiği daimidir, sənəd çıxarış kupçadır. İndi isə ətraflı mənzilimizlə tanış olaq. Gördüyünüz hissə mənzilimizin giriş hol hissəsidir. Geniş holumuz var. Xoldan minzal kimi də istifadə edirlər. Yəni bura divan kreslo qoyulub, ailə daxilində minzal kimi istifadə olunur. Xolumuzu geniş təqdim edim sizə. Bura bizim xolumuz. Mənzilə daxil olarqan sağ tərəfdə sanuzelimiz yerləşir. <coughs> Tunak sərləmlərlə təmin olunub sanuzelimiz. Girişdə şkafımız var. Sağ tərəfdə yataq otağımız yerləşir. Döşəməmiz palət parketdir. Videodan göründüyü kimi mənzilimizin qabağı açıqdır, gündüşən tərəfdir. Yəni qabağın bina kəsmir. Bura bizim yataq otağımız. Geniş yataq otağımız var. İndi isə digər otaqlarımızla tanış olaq. Bura bizim uşaq otağımız. Uşaq otağımızdan eyvanımıza çıxışımız var. Döşəməmiz palət parketdir. İndi isə qonaq otağımızdan tanış olaq. Bura bizim qonaq otağımız. Qonaq otağımızın da döşəməsi parlat parketdir. Qabağı açıqdır, gündüşən tərəfdir. Qomb sistemi çəkilib, radiatorlarımız qoyulub. Geniş qonaq otağımız var. İndi isə mətbəximizlə tanış olar. Bura bizim mətbəximiz. Mətbəximizin də döşəməsi palət parketdir. Mətbət mebelimiz yığılıb. Bir dəfə mənzil haqqında ümumi məlumatı sizə çatdırım. Mənzilimiz Yeni Yasamalda 77 nömrəli marshrutun sonunda yerləşir. 105 kvadrat, qanuni 3 otaqdan ibarətdir. Qazı, su, işığı daimidir, sənəd çıxarış qutsadır. İpotekiya istəyən şəxs mənzili rahat ipotekiyə sala bilər, qutçası olduğuna görə. Mənzil kreditlə verilmir, yalnız dövlət iqtisadiyyatçı olan şəxslər mənzili ipotekiya sala bilər. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Əlaqə üçün 055 444 41 45 nömrəsi ilə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın.